Mən sosial yardım almaq üçün müraciət edib, dəfələrlə etmişəm. Mənim adımda 25 hektar torpaq sahəsi yazılıb. Bilmirəm kim yazıbsa, mənim adımda 25 hektar torpaq sahəsi görülür. Mən dəfələrlə müraciət elədim ki, bu torpaq sahəsi mənə məxsus deyil. Amma bu torpaq sahəsi mənim adımdan çıxartmırlar ki, mən sosial yardımım. Sabirabadda qeyri-adi hadisə qeydə alınıb. Belə ki, kanalımıza müraciət edən Sabirabad rayonu Təlfəli kənd sakini Mühbət Mirzəyev bildirir ki, o və yoldaşı dövlət işində işləmədiklərindən maddi durumları çox aşağıdır və ünvanı dövlət sosial yardımı ilə bağlı müraciət etdikdə isə adlarına 25 hektar torpaq sahəsi olduğu bildirilir. Vətəndaş isə bundan xəbərsiz olduğunu və aidiyyatı qurumlara müraciət edib torpaq sahəsinin adlarından çıxarılmasını istəsələr də nədənsə heç bir tədbir görülmür. Vətəndaş məsələ ilə bağlı aidiyyatı qurumlara da müraciət etsə də nəticəsiz qalıb. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək bu işin araşdırılmasını və onlara köməklik göstərilməsini xahiş edir. Daha ətraflı video sujetdə. Hal-hazırda mən yoldaşım heç bir yerdə işləmirik və mən və yoldaşım sinir xəstəsiyik. Məşğuliyyətimiz də demək olar ki, yoxdur. Kənd təsərrüfatı üzrə məşğuliyyətimiz də yoxdur. Yəni, həyətiyyənin torpaq sahəm bir qədər var, bir qədər də 1 hektar 10 sotda mənim pay torpaq sahəm var. Mən sosial yardım almaq üçün müraciət edib, dəfələrlə etmişəm. Mənim adımda 25 hektar torpaq sahəsi yazılıb. Bilmirəm kim yazıbsa, mənim adımda 25 hektar torpaq sahəsi görülür. Mən dəfələrlə müraciət elədim ki, bu torpaq sahəsi mənə məxsus deyil. Amma bu torpaq sahəsi mənim adımdan çıxartmırlar ki, mən sosial yardımım. Digər tərəfdən də özünə məşğulluq proqramı var, Sabirabad rayonunda, yəni orada yazmışam. İstəyirəm ki, özünə məşğulluqla, heyvanlarla məşğul olmaq istəyirəm. Sabirabad rayonunda ya heyvanlarla məşğul olmaq üçün, ya mənə heyvan vermirlər, ya da ünvanlı sosial yardım almaq üçün mənim adımdan o 25 hektar torpaq sahəsini çıxartmırlar. Mənim də dolanışığım pisdir, dolanışığımız çətin vəziyyətdədir. Bir digər tərəfdəkində dəva dərman almaq üçün maddi imkanım yoxdur. Mənim müraciət etmədiyim yerlər qalmıyor. Çox yerə müraciət etmişəm. Dövlət başçısına, vitse-prezidentə və əlaqədar təşkilatlara müraciət edirəm. O 25 hektar torpaq sahəsini kim mənim adıma salıbsa, mən bilmirəm, mən oradan çıxartmıyorum. Son ümidim sizədir, sizin bu proqramadır ki, xahiş edirəm. Araşdırasınız, mənə köməkli gedirsiniz, mənim ailəmə köməkli gedirsiniz. Qeyd edək ki, səsləndirilən fikirlərə görə kanal 13 məsuliyyət daşımır və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.